Paytaxtın Sabunçu rayonu Maştağa qəsəbəsində hər cür qayğıdan, diqqətdən kənar qalan bir bina var. Bunu əminliklə deməyə binanın hazırki vəziyyəti əsas verir. Təqribən 50-dən çox yaşı olan binanın dam örtüyü tamamilə yararsız vəziyyətə düşüb. Bu isə öz növbəsində bir sıra problemlərə yol açır. Elektrik naqilləri də binanı digər tərəfdən cənginə alıb. Bu isə burada yaşayan uşaqlar üçün hər an baş verə biləcək bədbəxt hadisələrdən xəbər verir. Bir sözlə, bu binada istənilən problem tapmaq olar. Daha doğrusu nəyisə axtarmağa ihtiyac yoxdur. Necə deyərlər, görünən kəndə nə bələdçi. 50-yə yaxın ailə isə çarəsizlikdən bu binaya sığınıb bir təhər yaşamağa çalışır. Binanın daxilindəki vəziyyət qarışıq olduğundan onlar öz evlərinə gedərkən bu cür çətinliklə qarşılaşmalı olurlar. Xülasə, binanın qəzalı vəziyyətdə olmasının sübuta ehtiyacı yoxdur. Fikri, necə deyərlər, göz qamaşdırır. Buranın bir şəraiti var idi, bir gözəlliyi var idi. Hər şey yaxşı idi, qazı, şığı, suyu, hər şeyi. İndi buralar dağılıbdı, xarabaxalığa oxşuyur. Nə qışda qaza həsrətik, yayda suya həsrətik. Bu binada yaşayış qeyri-mümkündür. Bu durduğumuz yer, bir balaca yağış yağsın, bu cəmaat gedib gələn daşı düzür, hərəkət eləyir burdan. Müsahiblərimin qayğıları, problemləri bu bina ilə yekunlaşsa dərd yarı. Onlar uşaqları üçün ətrafda oynamağa yer tapa bilmədiklərində deyirlər. Belə olan halda uşaqlar binanın damına yığışıb orada oyunlar oynayır, əylənirlər. Sakinlərin təlaşı bununla da bitmir. Yaxınlıqda yerləşən kanal da burada yaşayanlar üçün qorxu mənbəyinə çevrilib. Hələ gördüyünüz bu kanalda dəfələrlə bədbəxt hallar da yaşanıb. Təxminən 2-3 il bundan qabaq uşaq təsadüfən çıxıb kanala düşmüşdü, sonradan tapmışlar meydi. Qonşunun uşaqları, özümün uşaqlarımız oynayanda düşüb kanala neçə dəfə. Özümüz sonradan çıxartmışıq yəni. Marşrutu yox, taksi ünvanı tanımır. Bina sökülür cəmatın başına. Suyu çox çətinliklə vura bilirik. Kanalizasiyası yox. Başdan ayağa demək olar ki, bura bir ölü bir zonadır. Bina uçur, dağılır, heç kimin remonta imkanı yox. Yarım əsrdən çox yaşı olan bu binanın nə kimi aqibət gözləyir? Elə bu suala cavab tapmaq üçün ilk olaraq Fövqəladə Hallar Nazirliyinə müraciət etdik. Nazirlikdən sorğumuza cavab olaraq bildirildi ki, sözü gedən bina ilə bağlı bizə heç bir rəsmi müraciət daxil olmayıb və binanın qəzalı vəziyyətdə olması ilə bağlı tərəfimizdən hər hansısa bir müayinə işləri aparılmayıb. Belə olan halda sualımızı ünvanladıq 3 saylı xüsusi təyinatlı mənzil kommunal təsərrüfatı birliyinə. Birliyin rəisi Rəcəb Məmmədov sözü gedən problemi ilə bağlı bina sakinləri ilə görüş keçiriləcəyini və problem üçün müvafiq qurumlara müraciət ediləcəyini bildirdi. Maştağa qəsəbəsi konserva zavodu bir ünvanda yerləşən yatxana binasında yaşayan sakinlərin real televiziyasına daxil olmuş şikayətinə bağlı bildirmək istəyirəm ki, həmin bina 1966-cı ildə inşa olunmuş daş konstruksiyalı 2 mərtəbəli 2 girişli keçmiş yatxana binasıdır. 2011-ci ildə Bakı şəhəri Mənzil Kommunal Təsərrüfat Departamentinin xüsusi təyinatlı Mənzil Kommunal Təsərrüfat Birliyinin balansına qəbul edilmişdir. Həmin sakinlər tərəfindən binanın qəzalı olması və təmir ehtiyacı olması ilə bağlı xüsusi təyinatlı mənzil kommunal təsərrüfat birliyinə heç bir yazılı və şifahi şikayət daxil olmamışdır. Binanın yaxın gələcəkdə sökülərək sakinlərin oradan köçürülməsi nəzərdə tutulmamışdır. Həmin binanın əsaslı təmir olması üçün tərəfimizdən aidiyyatı qurumlar qarşısında məsələ qaldırılacaqdır. Qısa zaman kəsində sakinlərlə görüş keçiriləcək və binanın əsaslı təmir olunması üçün aidiyyatı qurumlar qarşısında məsələ qaldırılacaqdır. Məsələnin müsbət həll olması mütəmadi olaraq nəzarətimizdə saxlanılacaqdır. İndi isə bu binanın sakinlərinə biraz da səbr etmək qalır. İnanırıq ki, bu vəziyyətə də bir əncam çəkən tapılacaq.